Rusiya Çin münasibətlərindəki artan yaxınlıq Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik üzrə keçmiş köməkçisi John Boltonun narazılığına səbəb olub. Onun açıqlamasına görə Rusiya Çindən asılılığını möhkəmləndirməyə davam edərsə, bu ölkənin parçalanmasına və hətta bəzi torpaqların ilhaqına səbəb ola bilər. İki ölkə arasındakı münasibətlər xüsusilə Vladimir Putinin hakimiyyəti dövründə ciddi şəkildə inkişaf edib. Həmçinin Pekin və Moskva uzun müddətdir ki, bir sıra qlobal, geosiyasi məsələlərdə ortaq mövqe sərgiləyir. Çin və Rusiyanın uyğunlaşan maraqları başlıca olaraq Birləşmiş Ştatlara əks mövqeydə dayanır. Dünyanın iki güclü, nəhəng dövlətləri arasındakı yaxınlaşma qərb dövlətlərini ciddi narahat edir. Qərb düşünür ki, Rusiya Çindən belə rahatlıqla bu ittifak poza bilməyəcək. Düşünür ki, bunun açıq onunla bağlıdır. Yəni, daha əvvəllər Rusiya belə təkliflər olmuşdu ki, Rusiya qərb dəyərləri daşıyır. Bəs Rusiya yaxşı olardı ki, qərblə dil tapsın və Çindən uzaqlaşsın və Çinə qarşı mübarizə qoşulsun. Yəni, bu Kissinger bunu təklif eləmişdi, fərqli fikir adamları təklif eləmişdi. Ola bilsin ki, bu məsələ ilə bağlı da artıq yenə Rusiya təklif olacaq. Rusiya belə bir təklif edəcəklər ki, Çindən uzaqlaşıb hansı şəkildə qərblə yaxınlaşsın. Ancaq indiki məqamda mümkün görünmür bu. Rusiya torpaqlarının ilhaqı məsələsinə gəldikdə isə Çinin bununla bağlı müəyyən maraqlarının olduğu üzə çıxır. Çinli nazirlərdən birinin bu barədəki açıqlaması diqqət çəkir. Belə ki, bir neçə il öncəki çıxışda Rusiyanın uzaq şərq ərazisinin boş qaldığı və Çinin təbii yayılma alanı olduğu deyilir. Bu ərazi iddialarında Çinlə həmsərhəd bölgələrin, Amur boyu, Saxalin, Kamçatkadası, eləcə də Yakutiyanın adı xüsusilə çəkilir. Hətta 60-cı illərdə o zamankı Sovetlərlə Çin arasında sərhəd münaqişəsi olmuşdu, hərbi toqquşmalar belə olmuşdu Amur vilayətində. Bugün də Çində müəyyən dairələr bunu heç gizlətmirlər və Rusiyanın xüsusilə də uzaq şərq bölgələrinin nə zamansa Çinin ərazilərinə ilhaq olunması ilə bağlı belə bir düşüncələr var və bunun nümunəsi olaraq biz Ukrayna savaşı başlanandan sonra Çin televiziyasında yayımlanan bir xəritəni misal göstərə bilərik ki, həmən xəritədə Rusiyanın parçalanmış vəziyyətdə göstərilirdi və Rusiya ərazilərinin Sibirin şərq və uzaq şərq hissələri Çinin ərazi kimi təsvir olunurdu. İstər Ukrayna müharibəsində, istərsə də dünyada gedən digər geosiyasi proseslərdə Rusiya Çinlə eyni mövqedə dayanır. Belə ki, Moskva kənar müdaxilələrə baxmayaraq atdığı hər addımla qərbə yaxınlaşmaq deyil, Pekinlə ittifaqı dərinləşdirmək yolu seçir. Bu vəziyyətdən narazı olan qərb isə atdığı addımlarla Çin və Rusiya arasındakı ittifaqın sarsılacağına ümid bəsləyir. Lakin ekspertlərin fikrincə, iki ölkə arasındakı əlaqələrin tezliklə soyuqlaşması gözlənilmir. Gedişatın Rusiya-Ukrayna müharibəsinin nəticələrinə görə dəyişə biləcəyi düşünülür.